Facebook səhifəsinin Azərbaycan Xalq Cəbhəsi mətbuat xidmətinin rəhbəri Natiq Ədəbovdur. Biz Natiq bəylə bu günləri Azərbaycanda növbədən kənar təyin olunmuş prezident seçkilərini və Xalq Cəbhəsinin buna reaksiyasını, münasibətini öyrənəcəyik. Natiq bəy, yəqin hamı kimi sizin üçün də bu İlham Əliyevin bu addımı, bu qərarı gözlənilməz oldu. İstəyərdik bir neçə dəqiqə bu haqda məlumat verəsiniz. Yəni gözləyərdinizmi sualı vermirəm, çünki heç kim gözləmirdi. Ümumiyyətlə sizcə bu nədən doğdu bu qərar? Xəlbəy, 2 gündür bu mövzu barədə müzakirələr gedir. Mən də bacardığım qədər şərh eləməyə çalışmışam. Bu, o baxımdan gözlənilməz idi ki, bəli, bizim Konstitusiyaya görə oktyabrda seçkinin vaxtı müəyyən olunub. Eləcə də İlham Əliyevin sonuncu referendumdan dərhal sonra Rusiyanın Sputnik agentliyinə verdiyi açıqlamada bu sualına verilmişdi ki, gözlənilir ki, hakimiyyət növbədən kənar seçkiyə geçsin. Amma o bunu inkar eləmişdi. Demiş ki, belə bir söhbət yoxdur. Dekabr ayında eyni məsələni qaldıran jurnalist Sevinç Osman qızı haqqında Siyavuş Novruzov hətta demişdi ki, bu təxribatla məşğul olur, dövlət düşməndir filan. Yəni belə şeyləri nəzərə alanda gözlənilməzdi. Amma biz Azərbaycan hakimiyyətindən o qədər gözlənilməz şeylər görmüşük ki, o baxımdan, yəni bunların təbiətindən irəli gələn bir şeydi və o baxımdan həm də gözlənilir. Və İlham Əliyev bu tələsik seçkiyə gedir. Bu barədə çoxlu şərhlər var. Açıqı mən o şərh verənlərin rəylərinə hörmətlə yanaşıram. Amma açıq aşkar bir bu şərhlərdə bir çatışmamazlıq var. O baxımdan ki, Azərbaycan hökuməti, Azərbaycan hakimiyyəti rasional siyasət yeritmir, məntiqə uyğun siyasət yeritmir. Onun hərəkətləri bizim öyrəndiyimiz, bildiyimiz və dünyanın qəbul elədiyi siyasət normalarına uyğun olduğuna görə və Azərbaycanda şəffaf bir hökumət və mətbuat mühiti olmadığına görə belə deyək, hərə beyninə gələn fikri deyir və buna görə də bu şərhlərin bir çoxu deyərdim. Belə deyək, elə versiya kimi qalır. Yəni mən ona görə bu təhlillərin Aydın. üzərində çox qalmağın tərəfdarı deyirəm. Mən ona tərəfdaram ki, bu gedişatın dayandırılması ilə bağlı müzakirələr açılsın. Müxalifət olaraq Azərbaycan cəmiyyətini və Azərbaycan dövlətinin gələcəyini düşünən adamlar daha çox aydın olan bir sualın dalınca getməlidirlər ki, bizim sonumuz necə olacaq? Azərbaycanı bu gedişlə bu adamlar hara aparmaq istəyir? Aydın Natiq, bax dediniz daha çox Alo? bu mövzu, bu gedişat müzakirə olunsun və İlham Əliyevin o qərarından dərhal sonra biz müşahidə elədik. Əli Kərimli canlı yayıma çıxdı bir neçə saat sonra öz mövqeyini bildirdi. Bir neçə saat sonra axşam tərəfi isə o Milli Şuranın və Azərbaycan Xalq Cəbhəsi Partiyasının mövqeyini bildirdi və dedi ki, Milli Şura və HCP seçkini boykot edir, kütləvi aksiyalara başlayır. Yəni bilmək istəyirdi, yəni bu qərar necə verir? Yəni siz partiya mətbuat xidmətinin rəhbərisiniz. Yəni belə deyək, bir yerdə toplaşaraq, yəni müzakirələr aparıldı mı? Yəni xüsusilə mitinqlərlə bağlı, yəni mən biz həmişə müşahidə eləmişik, mitinqlərlə bağlı həmişə qərar veriləndə bir neçə gün, hətta bir neçə həftə cəmiyyətdə müzakirələr gedir. Sosial şəbəkələrdə insanların belə deyək, buna münasibətini öyrənməyə çalışılır ki, əgər miting olsa gələcəksinizmi, hansı formada gələcəksiniz. Amma bu birdən-birə bu qərar verildi. Yəni bu qərar Aydın. hansı formada verildi? Yəni onu istəyirdi aydınlaşdırasınız. Yəni mexanizmi soruşursunuz Bəli, Xəlbəy. bəli. Çünki Çünki bu dəfə üzr istəyirəm, biraz fərqli oldu. Hər dəfə öyrəşdiyimiz kimi olmadı. anladım, çünki vəziyyət onu tələb eləyirdi və siyasət də əslində çeviklik tələb eləyir. Siyasət yəni oturub uzun-uzun müdrik, əlbəttə müdrik düşüncələr həmişə lazımdır, amma bəzən siyasətin təbiəti tələb eləyir ki, operativliyi tələb eləyir. Yəni hadisəyə anında münasibət bildirməyi və indiki dövrdə elə bir dövrdür ki, bu operativ xəbərləşmə üçün münbit şərait var və dərhal bu məsələ müəyyən olunandan sonra izləyicilər əgər diqqət elədisə, Əli Kərimli partiya sədri və Azərbaycanda prezidentliyə potensial və ən layiqli insan kimi öz şəxsi fikirlərini bölüşdü və
qiymətləndirməsini elədi və ondan sonra partiyanın rəyasət heyətinin iclası oldu və rəyasət heyətində çox qısa çəkdi. Yəni, məsələlər aydın idi və ondan sonra da Milli Şuranın, mən xatırladım ki, eyni zamanda Milli Şuranın üzvüyəm, amma onun kardeşi və qısa müzakirələrdən sonra qərar verildi ki, seçkilərin imitasiyasında iştirak eləmək olmaz. Bu qısa müddət də göstərdi ki, o gündən bəri gedən müzakirələri mən də çalışıram, izləyirəm. Həm siyasətçilərin, həm jurnalistlərin, həm ictimai siyasi fəalların görüldü ki, yəni Milli Şuranın və AXCP-nin operativ formada verdiyi qərar ictimai rəyə əslində uyğundur. Və mən hələ bir nəfər də belə deyək, görə bilmirəm ki, çıxsın, əsaslandırsın ki, bu seçkiləri boykot eləmək doğru deyil. Natiq bəy, bax bu boykot taktikası və yenidən mitinqlər taktikası seçildi. Belə deyək, cəmiyyətdə daha çox belə deyək də Milli Şuraya və AXCP-yə qarşı səslənilən ittihamlardan da biri, yəni ki, bu eyni tərzdə, eyni formada keçirilən mitinqlərlə bağlıdır ki, yəni hər dəfə eyni formada belə deyək məhsul salonunda mitinqlər keçirilir, polis insanları belə deyək yoxlayır, ora buraxır, insanlarda qorxu Eyni yaradır. tərzdə, eyni formada Yox, bu keçirilən mitinglərlə bağlıdır ki, Yürüş etməyə təşrif edirlər, yürüyüş mitinqləri və yaxud da fərqli formalarda etiraz etməyə təşrif edirlər. Yəni siz başqa nəsə fikirləşirsiniz və sizə qarşı səslənən bu belə deyək, fikirlərə arqumentiniz nədir? Yəni başqa çıxış yolu yoxdurmu? Başqa metod yoxdurmu? çox sağ olun. Çox sağ olun Xəyal bəy, minnətdaram. Əvvəla onu deyim ki, Azərbaycan müxalifəti olaraq biz, yəni Xalq Cəbhəsi Partiyası və Milli Şura olaraq bizdən çox başqa variantlar, yəni bizdən çox variant sınayan vallah mən tanımıram. Məsələn, biz məhsul stadionunda miting eləyəndə ən çox populist belə deyək, tənqidlərin başında otururdu ki, meydanda da və icazəli mitinqdə keçirərlər. Və mən, amma indi o adamlara elə fürsət düşüb soruşmaq istəyirəm ki, bizdən başqa bəyəm daha çox icazəsiz aksiyalar, yəni razılaşdırılmamış aksiyalar keçirən olub mu Xəyal bəy? Yəni mən adlar sanıya bilərəm, Allah qapısını açsın. Məsələn, Gözəl xanım elə o aksiyalara görə 2500 manat cərimə olmuşdu, manatın manat olan vaxtında. Eləcə də Xalq Cəbhəsindən 10-12 nəfər adamlar, yəni bu icazəsiz aksiyalara görə əsgər ölümləri zamanı keçirilən icazəsiz aksiyalar, ondan əvvəl Eurovizyon yarışları vasitəsi vaxtı keçirilən aksiyaların hamısının əsas təşkilatçısı bizlər olmuşuq və buna görə də müxtəlif formada həm belə deyək, çirkin kampaniyalara rast gəlib bizim liderlərimiz, tərəfdarlarımız, eləcə də həbs atılan olub, sutkalıq cəzalanan olub. Yəni biz mümkün olan bütün vasitələrdən istifadə edirik. Eləcə də qapı-qapı gəzmək deyirlər, bu kampaniyalarda olunur. Yəni Azərbaycanda elə bir parlaq ideya mən biz yəni o qədər başımızı itirməmişik ki, kimsə Azərbaycandakı avtoritar rejimi yenmək üçün hansısa bir parlaq ideya versin və biz onu görməzdən gələk. Və əlbəttə ki, variantlar sınaqdan keçirilir, müxtəlif müzakirələr aparılır, istər sosial şəbəkələrdə, istər iclaslarda dünyanı öyrənir, dünyada müzakirə Əlbəttə, bu qədə xüsusi bir sirli bir şey yoxdur. Bir Newtonun 5-ci qanunu və yaxud da 4-cü qanunu tapmağa gərək yoxdur. Yəni metod bəllidir, yol bəllidir. Sadəcə olaraq görünür ki, keyfiyyətlə görə bilmirik. Həm cəmiyyət olaraq, həm təşkilat olaraq çalışmalıyıq ki, bu məsələni biz aradan qaldıraq. Yəni istənilən yaxın tarixdən uzaq tarixə qədər dəyişilən avtoritar rejimləri ki, hansı ki Azərbaycanda dindir bu hökm sürür. Onların dəyişmə qaydası birdir. Xalqın kütləvi etirazı, insanların özünə inamı, ardıcıl hərəkətlər dəyişir. Zaman zaman sınavdan Alo. Natiq bəy, bax bu belə deyək, prezident seçkilərinin tərəfdarı olanlar da var. Yəni deyirlər ki, qatılmağın tərəfdarı olanlar da var. Onların belə deyək də
argumentləri belədir ki, yəni bu prezident seçkiləri zamanı kampaniya dövrü var. Həmin kampaniya dövründə insanlar, alo, eşidirsiniz Natiq bəy məni? Eşitirəm, eşitirəm Ha, Xəmir bəy. yəni Eşitirəm, eşitirəm sizi. həmin kampaniya dönəmində, seçki kampaniyası dönəmində, yəni ondan istifadə eləmək olar. Yəni efir vaxtından istifadə eləmək olar. Düz hələ ki parlament seçkiləri vaxtı, yəni efir vaxtı verilmədi, amma bu prezident seçkiləri vaxtı da bilinmir. Efir vaxtı veriləcək, pulsuz efir vaxtı yoxsa verilməyəcək. Bu belə bir şey yox. Amma kampaniya dönəmində belə deyək də, namizədlər gedib seçicilərlə görüşə bilərlər, namizədlərin nümayəndələri gedib görüşə bilər, insanların içinə çıxa bilər. Bundan istifadə eləmək olmazmı sizcə, yəni seçkiyə qatılıb bundan istifadə edib sonra boykot qərarı vermək, yəni seçkiyə bir neçə gün qalmış. Tamam. Xəlbə, bu məsələdə, yəni bu gətirilən arqumentdə efir imkanından istifadədir. Amma hamımız yaxşı bilirik, amma hamımız yaxşı bilirik deyirəm, amma izləyənlər efirlə bağlı qanun o şəkildə ki, orada heç bir real debatdan söhbət gedə bilmir. Real debatdan söhbətə getmir. Efirin vaxtın hədsiz dərəcədə azaldıblar. Efirdə Qalbə, mənim səsim deyəsən kəsildi. Alo. Bəli, Alo. bəli, mən eşidirəm sizi. Eşidirəm, eşidirəm. Alo. Davam edin. Alo. Natiq Bey, davam edin. Mən eşidirəm sizi. Davam edin. Mənim səsim deyəsən Davam kəsildi, edin eşidə bilmirəm. yəni. İndi yaxşıdır, indi yaxşıdır. Davam edin. Mən çox üzr istəyirəm. Mən yəni bilmədim. Canlı yayın. Sözümün harası yarımçıq kaldı, harası bütöv. Ona görə təkrar deyim ki, o adamlar ki deyir ki, bu seçkiyə qatılmaqla efirdən istifadə olunacaq və xalqla təmas məsələsi qurulacaq. Bu arqumentlər ola bilsin ki, 10 il bundan əvvəl, hətta 7-8 il bundan əvvəl biraz tutarlı ola bilərdi. O vaxt ona görə ki, o vaxtı bildiyiniz kimi namizədlərə az da olsa müəyyən qədər efir imkanı verilirdi. Eləcə də imkan var idi ki, qanun imkan yaradırdı ki, ödənişli əsasla efirdən istifadə olunsun. Amma hakimiyyət qanunu son illərdə ifrat şəkildə mürtəcəyləşdirdi və bu gün heç bir azad debatlardan söhbət gedə bilməz. Biz sonuncu debata oxşar bir şeyi 2013-cü ildə gördük və gördük ki, o hal necə idi. Məsələn, Milli Şuranın vahid namizədi Cəmil Həsənliyə qarşı orada hansı pozucu fəaliyyət göstərilirdi və faktiki olaraq danışılmasına imkan verilmirdi. Eyni zamanda tarifləri həddən artıq qaldırdıqlarına görə bu gün efirdə çıxış eləmək üçün multimilyarder olmaq lazımdır. Və belə bir şəraitdə, yəni bu efiri bəhanə eləyib seçkiyə getmək biraz qeyri-ciddi gəlir. Bu günləri söz demək imkanı azdan çoxdan Facebook bu imkanı verib. Düzdür, Facebook-a da müdaxilələr olunur. Eləcə də müxalifətin Turan TV adlı televiziyası var. Yəni kifayət qədər artıq adamlar izləyə bilir onu. Əlbəttə ki, bunlar əsas ver televiziyalara bağlanır. Sadəcə mən reallığı deyirəm. Mövcud şərait belədir ki, seçkinidən istifadə edib ifrə çıxacağım məsələsi çox yüngül arqumentdir. Eləcə də xalqla təması götürək və xalqla təmasdan biz bəyəm imtina eləyirik mi? Bəs mitinglər xalqla təmasın ən gözəl formasıdır və buna görə də biz mart ayından etibarən kütləvi aksiyalara başlayacağıq və çalışacağıq ki, bütün respublika boyunca bu Natiq aksiyalar Bey, bax, ardıcıl və mitinqləri qeyd elədiniz. Yəni bu mitinqləri başqa təşkilatlara dəvət edəcəksinizmi? Yoxsa ki ancaq, çünki biz görürük, yəni müxalifətin birləşməsi barədə fikirlər də səsləndirilir insanlar ki, müxalifət birləşməlidir, birlik olmalıdır. Sizin belə deyək də buna münasibətiniz nədir? Yəni hər hansısa bir quruma birgə mitinqlər barədə təklif
gönderme planı var mı? Bizim mitingler, yani bundan evvelki mitinglerde hamısı ümum halk mitingi adında elan olunub. Yani o mitinglerin heç birinde ne Cəmil Həsənli, ne Əli Kərimli, ne de diğerlerin təbliğatı aparılmayıb. Ve ümumi məramlar da ümum respublika ve ümum halk maraqlarına dair olur. Siyasi məhbusların azad olması, ölkədə ictimai siyasi vəziyyətin yumşalması, yoxsulluğa son, talana son, yani bu məzmunda. Ve indiki halda faktiki olarak respublikanın korunmasına ve sülalı hakimiyyətin karşısının alınmasına yönelik bir kütləvi aksiyalar olacak. Ve ona göre ben bilmirəm kimse doğrudan da xüsusi dəvət gözləyəcək mi? Gözləyəcəksə yəqin ki Milli Şura rəhbərliyi onların ərköyünlüyünü nəzərə alına bilər. Ama ölkə bu dəqiqə Fatih Bey, od yani tutub yanır. tənqid belə deyək, elementlerinden de biri budur. Yani Milli Şuraya, yani ki xüsusilə Azərbaycan Xalq Cəbhəsində tənqid olunan səbəblər təkcə bu deyil. Məsələn, tənqid olunan səbəblərdən de biri budur ki, yani siz tənqidi qəbul eləmirsiniz. Yani dərhal tənqidə təhqirlə cavab verirsiniz. Yani kimsə belə deyək də bir təklif irəli sürür ya Milli Şuraya ya AXCP-yə konkret olaraq Əli Kərimliyə nəsə bir təklif irəli sürür. Məsələn, yeni siyasətçidir və yaxud da ki, belə deyək, jurnalistdir. Dərhal belə deyək, Azərbaycan Xalq Cəbhəsi partiyasının üzvləri buna çox sərt şəkildə etiraz edir sosial şəbəkələrdə. Yəni, mən də bunun şahidi olmuşam, siz də yəqin şahid olmuşsunuz. Buna istəyərdim münasibət bildirəsiniz, zəhmət olmasa. Gəlin hərə öz şahid olduğu məsələlərdən danışsın. Yəni bir sizin şahid olduğunuz məsələlərlə bağlı mən bir başqa cür deyərdim. Yəni nədən ibarətdir xəlbə söhbət? Bəli, Azərbaycan Xalq Cəbhəsini tənqid edirlər və bu xüsus qəhrəmanlıq da deyir. Nəyə görəsə son vaxtlarda insanlar elə bilir ki, Azərbaycan Xalq Cəbhəsini onun liderini təhqir eləmək Kant olmaq deməkdir, nə bilim Einstein olmaq deməkdir. Burada çətin bir şey yoxdur, riskli bir məsələ yoxdur. Xalq cəbhəsi də bu az qala elə yaranışından bəri ən sərt tənqidləri görən təşkilatdır. Məsələ burasındadır ki, bəzi adamlar, bəzi dostlar, yoldaşlar bəziləri səmimi formada, bəziləri isə qeyri-səmimi formada belə deyirlər ki, mən sizi tənqid edeyim, amma siz məni tənqid edin. Belə şey yoxdur axı. Azərbaycan Xalq cəbhəsinin Natiq üzvləri Bey, üzr aktiv istəyirəm, sözünüzü siyasi kəsim. vətəndaşlardır. Yəni təhqir də olur, hətta söyüş də olur və belə olanda elə o şeyə gəlmək istəyirdim. Yəni həmin üzvlərə qarşı partiyada belə deyək, cəzalandırma bir metodu var mı və yaxud da gələcəkdə olacaq mı? Xəyal Bey, mən icazə verin, mən fikrimi bildirim, sonra Evet. keçin bu sizin dediyiniz məsələyə. O insanlar ki, hesab edir ki, onlar Xalq Cəbhəsini tənqid eləyəcəklər və onların tənqidinə cavab verilməsin. Bu düzgün yanaşma deyil. Tənqid edən adam da tənqidə hazır olmalıdır. Sən tənqid eləyirsən və sənin tənqidi Azərbaycan Xalq Cəbhəsinin üzvləri fəaldır, aktivdirlər. Girib cavab verirlər, bundan niyə panik olursan? Belə bir şey varmı ki, tək qapıya oynayaq. Və biz Azərbaycan hakimiyyətini niyə görə tənqid edirik? Bizi də kimsə tənqid eləyə bilər və bu çox rahatdır və biz bundan qətiyyən narazı deyirik. Azərbaycan Xalq Cəbhəsi ölkədə tənqidi mühitin yaranması üçün ən çox mübarizə verən, ən çox əzab çəkən təşkilatdır. Kimsə bu təşkilatı buna görə qərəzli şəkildə qınayırsa və yaxud da ki, sistemli şəkildə buna görə Xalq Cəbhəsinin üzərində gəlirsə, onu mən ya siyasi naşı adlandırıram və yaxud da ki, elə hakimiyyətin təbliğatı ilə oynayan adam. Azərbaycan Xalq Cəbhəsi partiyasının xəlbə keçən il 120-yə yaxın üzvü inzibati qaydada həbs olunub. İkinci belə bir təşkilat varsa, bunun üçdə biri qədər olan təşkilat varsa mənə deyin. Və bu insanların, həbs olan insanların hamısını biz tanıyırıq sosial şəbəkələrdə. İçərisindən müəllimi var, həkimi var, ziyalısı var, təhsilli, ləyaqətli insanlardır. Və Azərbaycan hakimiyyəti isə onlara bilirsiniz nə maddə verib? Küçədə ünvansız söyüş söymək. Bu çox alçaqcasına, çox şərəfsizcəsinə, xalqın mübarizə aparan insanlarına, təşkilatına qarşı ləkə atmaq cəhdidir və uğursuz ləkə atmaq cəhdidir. Və çox təəssüf ki, özünü müxalifət sayan, buna iddialı eləyən adamlar da hökumətin Azərbaycan Xalq Cəbhəsinə qarşı quraşdırdığı
Bu təbliğat, çirkin təbliğatı təkrarlayırlar. Utanmazcasına təkrarlayırlar. Xalq cəbhəsinin rəyasət heyəti bəlli, rəhbərliyi bəlli, lideri bəlli. Kim söyüb? Kimin söyüblər? Nəyin söyüblər? Bir desinlər, bir adamları müəyyən eləyək. İctimai debatlardır, müzakirələrdir. Müzakirələrdə ola bilər ki, ölçüsüz, bilgisiz bəzi ifadələr işlənsin. Dünyanın harasında bu yoxdur ki? Amerika'daki debatları götürək, Türkiye'deki debatları götürək, Fransa'daki debatları götürək, dünyanın en mədəni siyasetçileridir. Debatlar zamanı, ictimai diskusiyalar zamanı, özdeki Facebook'ta, hansısa bir Azerbaycan Xalq Cəbhəsinin tutaq ki, hələ hazırlığı yüksək səviyyədə olmayan üzvü, bir ehtiyatsız ifadə işlədir. Veyahut da ki, qərəzli, ardıcıl, belə deyək, təhdidləri, tənqidləri görür. O da ona uyğun bir alternativ söz deyirsə, bunun nəyi söhüşü? Azərbaycan Alo? Bəli, buyurun, Natiq bəy, buyurun. Nağıllarla insanların aldatmağa ehtiyac yoxdur. Mən bunu sizə yönəltmirəm. Siz auditoriyozun ola bilər maraq doğuran sualları verirsiniz. Çox Yani sağ olun. biz ne diyeyim size Azərbaycanlar yani. söyüşə qarşı çox həssasdırlar. Necə ola bilər ki, bu vaxta qədər Azərbaycan Xalq Cəbhəsinin üzvləri kimlərisə söyüb? Bəs nəyə görə bu söyüşlər bir dəfə davaya səbəb olmuyor? Baxın, Azərbaycanlılar hamımız yaxşı bilirik ki, söyüşü həzm eləmirlər. 100% orada bir əlbəyaxı olur və yaxud da belə deyək, necə deyim, razborkalar olur. Kim şahid olub belə bir söhbətlərə? Onu da belə çıxır ki, o söylədiyin deyən adamlar rahatça söyüşü qəbul edirlər. Belə bir şey yoxdur. Biz adamlarımızı yaxşı tanıyırıq, üzvlərimizi də yaxşı tanıyırıq və heç bir halda etikadan kənar, siyasi belə deyək, ritorikadan kənar davranış belə bir üslubu seçəndə biz ona qarşı olduq. Azərbaycan Xalq Cəbhəsi uzun illərdir hakimiyyətin bu cür qara piyarına tuş gələn adamlardır. Bizim efirdən biz söylən bizük, təhqir olunan Bəli, bizük. tamam Açın bəy, bu yenə məsələ Azərbaycan. aydındır. Təşəkkür edirəm bəy. Bir sonuncu sualım olacaq. O da belə deyək də, yenə də sizə yönəlmiş tənqidlərdən də bildirirlər ki, Azərbaycan Xalq Cəbhəsi partiyası konkret olaraq Əli Kərimli müxalifəti belə deyək, monopoliyaya alıbdır. Yəni Azərbaycanda yeni lider yetişməsinə, yeni təşkilatların yaranmasına imkan vermirlər. Yəni doğrudan mı bu belədir? Yəni siz istəyərdim buna bir münasibət bildirəsiz. Yəni sizin Çox siyasətiniz nədir əsassız, yəni? əsassız, gülünc və nə bilim siyasi lideri tarixi şəraiti yetişdirir. Onun şəxsi keyfiyyətləri, intellekti, ardıcıl siyasi qabiliyyəti yetişdirir. Əli Kərimli necə monopoliya yarada bilər? Bir tərəfdən Azərbaycanda İlham Əliyev kimi monopolistə qarşı qərargahsız, pasportsuz, hətta partiyamızın bizim bildiyiniz kimi hökumət axmaq bir üsulla qeydiyyatını ləğv eləyib. Təsəvvür eləyin, qeydiyyatı yoxdur partiyanın. 2016-cı ildən ofisi yoxdur, 2016-cı ildən siyasi lideri, sədri ölkədən çıxışına qadağa qoyulub, partiyanın 5 dənə funksiyoneri və ondan artıq siyasi üzvü fəalı həbsdədir. Belə bir adama qarşı bu iddianı necə vicdanlı şəxs irəli sürə bilər? Amma bir reallıq var ki, bunu deyilməlidir və Əli Kərimlinin üstünlüyü onun neqativliyi kimi vurgulanmalıdır. Əli Kərimli bəli bu günləri Azərbaycan siyasətində, yəni müxalif cəmiyyədə çox irəli səviyyəyə getmiş bir insandır və əgər onun monopoliya kimi təqdim olunan cəhəti varsa onun liderliyidir. Yəni vicdanlı adam onu deyə bilər ki, Əli Kərimli belə deyək, çox güclüdür, imkanları çox genişdir, tərəfdarları çox genişdir və s. Yoxsa monopoliya yaratmaq nədir? Əli Kərimlinin şirkəti var, maaş paylayır, çevik polis alayı var, gömrük komitəsi var. Azərbaycanda bu günləri meydan tamamilə boşdur. Kim ardıcıl siyasət apara bilərsə,
Korrekt mövqe qoya biləcəksə, düzgün və xalqın canı yanan siyasət yürüdə biləcəksə, çox qısa bir zamanda müxalif lider də ola bilər, şəxsi keyfiyyətləri və intellekt ona imkan verərsə və sayılan bir şəxs də ola biləcəksə, ola bilər. Yoxsa sən bunları eləmə, dur deyinən ki, Əli Kərimli, sən yeri ver mənə, illərlə topladığın siyasi kapitalı mənlə bölüş və yaxud da onu dəfn elə, mən gəlim durum. Dünyanın harasında belə bir şey var? Dünyanın və Əli Kərimli özü hansı şəraitdə lider olub? Və yaxud da ki, Saakaşvilini götürək, Emmanuel Macronu götürək Fransada və yaxud da Barack Obamanı götürək. Onlar bəyəm dedi ki, o bir siyasi müxalif qüvvələr. Siz çəkilin qırağa, biz gələk sizin yerinizdə duram. Bu uşaq yanaşmasıdır. Siyasi diletantlığın və demagogiyanın bir bariz nümunəsidir. Başqa heç bir şey yox. Azərbaycan Xalq Cəbhəsini təkrarlayıram. Bugün ondan artıq siyasi məhbusu var. Əli Kərimin özünün qaynı 5 ildir həbsdədir qeyri-qanuni olaraq. Partiyanın hər gün siyasi üzvləri siyasi təzyiqlərə məruz qalır. Mən Azərbaycan Xalq Cəbhəsi Partiyasına 1997-ci ildən üzvəm və o gündən bəri yadıma düşmür elə bir il ki, bizim siyasi məhbusumuz olsun. Olmasın. Belə bir şəraitdə, belə bir çətin vəziyyətdə mübarizə aparan təşkilatı dəstək olmaq lazımdır. O qol qanad vermək lazımdır. Və yoxsa ona qarşı tənqidi mövqe tutulsun, tamam, razıyam, tənqidin tərəfdarıyam. Amma işi gücü at. Ölkədə İlham Əliyev kimi, Mehriban Əliyeva, Paşa Evələr kimi problem olurlar. Ramiz Mehdiyev kimi, nə bilim, Ramil Yusubov kimi xalqın qanına susamış insanlar olurlar. Əli Kərimli monopoliyasından danışmaq çox uğursuz anekdot yaradıcılığıdır. Oldu Natiq bəy, maraqlı söhbətə görə sizə öz minnətdarlığımı bildirirəm. Sağ olun. Çox sağ olun Xəlil bəy. Mən də bizi izləyənlərə və Kanal 13-ə təşəkkür eləyirəm. Sağ olun, hörmətli izləyicilər. Növbəti görüşlərə dək.